Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Dünən axşam saatlarında Azərbaycanın sabiq Daxili İşlər Naziri İskəndər Həmidovun anidən vəziyyəti pisləşib. Köməkçisi onun müayinə və müalicə üçün xaricə aparılacağını bildirib. Dünən axşam saatlarında Azərbaycanın sabiq Daxili İşlər Naziri İskəndər Həmidovun anidən vəziyyəti pisləşib. Bu barədə İskəndər Həmidovun köməkçisi məlumat verib. Belə ki, sabiq nazir şiddətli ürək ağrıları və pristupu ilə xəstəxanaya yerləşdirilib. Stat, həkimlər təkidlə onu əməliyyat etmək istəsə də, ailə üzvləri və yaxın qohumları buna imkan vermədi. İskəndər Həmidovun yenidən müayinə olunub, əməliyyat edilməsi üçün xaricə aparılmağı məqsədə uyğun sayıldı. Statın sonu. Xatırladaq ki, İskəndər Həmidov ötən il dekabrın 4-də anidən vəziyyətin pisləşməsi ilə bir sayılı şəhər klinika xəstəxanasının cərrahiyyə korpusuna yerləşdirilmiş və həkimlərin anjou etmək təklifini son anda rədd etmişdi. Bugün mayın 20-sində Müsavat Partiyası Divanının növbəti iclası keçirilib. İclasda AXCP fəalı Babək Həsənova işgəncə verənlərin cəzalandırılması tələb olunub. Bugün mayın 20-sində Müsavat Partiyası Divanının növbəti iclası keçirilib. Partiyanın mətbuat xidmətindən verilən məlumata görə, iclasda əvvəlcə Mərkəzi İcra Aparatının rəhbəri Gülağa Aslanlı görülən işlər barədə məlumat verib. Daha sonra qurultaya hazırlıq işləri və rayon təşkilatında keçiriləcək ümumi yığıncaq və konfranslar barədə müzakirələr olub. Müsavat Partiyası Başqanı Arif Hacılının Abuşa səfəri çərçivəsində keçirdiyi görüşlər barədə məlumat dinlənilib. AXCP fəalı Qarabağ qazisi siyasi məhbus Babək Həsənovun pensiyar xidmətin cəza çəkmə müəssisəsində işgəncəyə məruz qalması qətiyyətlə pislənib. Bu işin prokurorluq orqanları tərəfindən araşdırılması və işgəncə verənlərin cəzalandırılması tələb edilib. Divanda 28 may müstəqillik günü münasibətilə Novxanı kəndində saat 12:00-da keçiriləcək bayram mitinginin təşkili ilə bağlı hazırlıq işləri müzakirə edilib və müvafiq tapşırıqlar verilib. Diasporla İş üzrə Dövlət Komitəsi Rusiyada saxlanılan azərbaycanlı jurnalist Fuad Abbasovla bağlı məlumat yayıb. Məlumatda deyilir ki, Fuad Abbasovla bağlı müfəssəl informasiyanı onun vəkilindən öyrənmək olar. Diasporlarla İş üzrə Dövlət Komitəsi Rusiyada saxlanılan azərbaycanlı jurnalist Fuad Abbasovla bağlı məlumat yayıb. Məlumatda deyilir. Xaricdə yaşayan hər bir soydaşımızın problemi Dövlət Komitəsinin diqqət mərkəzindədir. Dövlət Komitəsi olaraq hər zaman çalışırıq ki, xaricdə yaşayan soydaşlarımız dövlətimizin onun yanında olduğunu hiss etsin. Konkret olaraq Fuad Abbasovla bağlı məsələyə gəlincə isə, Fuad Abbasovun hazırki vəziyyəti, nə vaxt deportasiya ediləcəyi və saxlanma şəraiti ilə bağlı daha müfəssəl informasiyalar isə onun vəkilindən öyrənmək olar, deyə komitənin məlumatında bildirilir. Qeyd edək ki, Fuad Abbasov Moskva vilayətinin Karelyov şəhər dairəsi üzrə Rusiyanın Daxili İşlər Nazirliyi İdarəsinin xarici vətəndaşlar üçün müvəqqəti saxlanma mərkəzində saxlanılır. Beynəlxalq Qızıl Xaç Komitəsinin nümayəndələri Ermənistan tərəfindən girov saxlanılan Dilqəm Əskərov və Şahbaz Quliyevə növbəti dəfə baş çəkiblər. Bu barədə komitənin Azərbaycan nümayəndəliyinin verdiyi məlumatda bildirilir. Beynəlxalq Qızıl Xaç Komitəsinin nümayəndələri Ermənistan tərəfindən girov saxlanılan Dilqəm Əskərov və Şahbaz Quliyevə növbəti dəfə baş çəkiblər. Komitənin Azərbaycan nümayəndəliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsindən verilən məlumatda bildirilir ki, komitə nümayəndələri Dağlıq Qarabağda münaqişə nəticəsində saxlanılan Azərbaycan vətəndaşlarına may ayında baş çəkmə həyata keçirib. Baş çəkmə zamanı həmin şəxslərin saxlanma şəraiti və onlarla rəftarla bağlı monitorinq keçirilib. Xatırladaq ki, 2014-cü ilin iyul ayında Rusiya vətəndaşı Dilqəm Əskərov və Azərbaycan vətəndaşı Şahbaz Quliyev Kəlbəcərdə öz ata-baba yurdlarını ziyarət etmək istəyərkən Ermənistan əskərləri tərəfindən girov götürülüb. Azərbaycan vətəndaşı Həsən Həsənov isə güllələnərək öldürülüb. İşğal altındakı Dağlıq Qarabağda qurulan qanunsuz məhkəmənin qərarı ilə Dilqəm Əskərov ömürlük, Şahbaz Quliyev 22 il müddətinə azadlıqdan məhrum ediliblər. Sosial şəbəkələrdə Slavyan Universitetinin rektoru Nurlana Əliyevanın tədbirlərin birində müxalifətin ünvanına səsləndirdiyi "Harda müxalif düşüncəli adam gördünüz, üzünə tüpürün" ifadəsi ilə bağlı məsələyə Bakı Slavyan Universiteti münasibət bildirib. Universitet rektorun müxalifətçiləri təhqir etdiyi barədə xəbərləri yalanlayıb. Bakı Slavyan Universitetinin mətbuat xidməti rektor Nurlana Əliyeva ilə bağlı sosial şəbəkələrdə yayılan informasiyaya münasibət bildirib. Məlumatda deyilir, dünəndən sosial şəbəkələrdə Bakı Slavyan Universitetinin rektoru Yeni Azərbaycan Partiyası Qadınlar Şurasının sədri Nurlana Əliyeva ilə bağlı ağlasığmaz ifadə və fikirlər səsləndirilir. Səbəb kimi, may ayının 16-sında rektorun universitetin akt zalında tələbələrlə görüşü zamanı güya müxalifətin ünvanına təhqiramiz ifadələr səsləndirilməsi göstərilir. Nurlana Əliyeva
indiyədək heç bir vaxt Azərbaycan vətəndaşları arasında fərq qoymamış, sosial mənşəyindən, milli etnik mənsubiyyətindən, iqtidar və yaxud müxalifət düşərgəsində təmsil olunmasından asılı olmayaraq, bütün insanlarımıza bu torpağın, yurdun bərabər hüquqlu vətəndaşları kimi baxıb. Bakı Slavyan Universitetinin rektoru Profesor Nurlan Əliyeva heç kəsin ünvanına təhqiramiz nalayıq ifadə işlətməyib, bu kampaniya sadəcə olaraq şər və böhtandır. Xatırladaq ki, artıq neçə gündür sosial şəbəkələrdə belə bir iddia səslənir ki, Slavyan Universitetinin rektoru Nurlana Əliyeva tələbələr arasında keçirilən tədbirlərin birində deyib ki, harda müxalif düşüncəli adam gördünüz, üzünə tüpürün. Onun bu fikri sosial şəbəkə istifadəçiləri arasında geniş müzakirələrə və hiddətə səbəb olub. İrəvanda vəziyyət yenidən gərginləşib, insanlar yenə küçələrə axışıb. Onlar baş nazir Nikol Paşinyanın çıxışından sonra məhkəmə binalarını mühasirəyə alıb, giriş və çıxışları bağlayıblar. Ermənistanda vəziyyət yenidən gərginləşib. Bugün səhərdən etirazçılar yenidən paytaxt İrəvanın küçələrinə çıxmağa başlayıblar. Onlar baş nazir Nikol Paşinyanın çıxışından sonra məhkəmə binalarını mühasirəyə alıb, giriş və çıxışları bağlayıblar. Yağışlı havaya baxmayaraq Ədalətli Məhkəmə adına şüarı altında aksiya keçirən vətəndaşlar Ermənistan Konstitusiya Məhkəməsinin binasını mühasirəyə alıblar. Əməkdaşlar məhkəmə binalarına buraxılmırlar. Şengavit dairə məhkəməsinin hakimi David Balayan binaya pəncərədən daxil olmaq istəsə də onu itələyərək içəri girməsinə imkan verməyiblər. İrəvanın rayonlarından birinin məhkəmə binasının pəncərələri sındırılıb. Xatırladaq ki, Paşinyan keçmiş prezident Robert Kaçaryanın həbsdən azad edilməsinə etiraz olaraq vətəndaşlara müraciət edərək bütün məhkəmə binalarının giriş və çıxışını bağlamağa çağırmışdı. Bugün Ukraynada prezident Vladimir Zelenskinin and içmə mərasimi baş tutub. Zelenskinin and içmədən sonra səsləndirdiyi fikirlər maraqla qarşılanıb. Ali Radanın buraxılacağını deyən Zelenski Dövlət Təhlükəsizlik Xidməti başçısı, Müdafiə Naziri və Baş Prokuroru istefa verməyə səsləyib. Zelenskinin ən maraqlı fikri isə onun portreti ilə bağlı dedikləri idi. Mən xalqın iradəsi ilə Ukrayna prezidenti seçilmiş Vladimir Zelenski bu ali posta ayaq basmaqla Ukraynaya sədaqət and içirəm, deyərək Ukraynanın yeni lideri Vladimir Zelenski and içib. Vladimir Zelenski and içmə mərasimindən sonra etdiyi çıxışda yaxın zamanda Ali Radanı buraxacağını elan edib. O, Ukrayna parlamentindən deputat toxunulmazlığının ləğv olunması ilə bağlı qanun qəbul etmələrini tələb edib. Dövlət başçısı həmçinin deyib ki, inaqurasiya ilə bağlı heç bir tədbir olmayacaq. Bundan başqa prezident məmurları öz portreti ilə bağlı müraciət də ünvanlayıb. O, otaqlardan öz portretinin asılmamasını xahiş edib. Stat. Mən çox istərdim ki, kabinetlərinizdə mənim fotom olmasın. Prezident ikona deyil, öz övladlarınızın fotolarını asın və hər qərardan öncə onların gözlərinin içinə baxın. Statın sonu. Zelenski Dövlət Təhlükəsizlik Xidməti başçısı, Müdafiə Naziri və Baş Prokuroru istefa verməyə səsləyib. DTX başçısı Vasili Gritsakin artıq istefa ərizəsini təqdim etdiyini bildirib. Bugünə çatdıracaqlarımız bu qədər əziz tamaşaçılar. Sabah yenidən görüşmə ümidi ilə sağ olun, salamat qalın.